əvvəla Allah bu müqəddəs ayda tutulan oruçları qəbul etsin. Ramazan ayında ümumiyyətlə oruç tutmaq həm fiziki cəhətdən, həm də mənəvi cəhətdən ruhun sağlamlığıdır. Xüsusilə çox eşidirik ki, deyirlər ki, imsaqa durmaq istəmirəm. Çünki imsaq zamanı qidalananda özümü narahat hiss edirəm. Amma imsaqa durulmalıdır və ən çox daha qidalanmamızın yüklənməsini daha çox imsaqda etməliyik. Daha çox protein ağırlıqlı, zülal ağırlıqlı qidalanmalıyıq və bunun yanında təbii ki, təbii yağlardan da istifadə etsək, gün boyu həm tox qalarıq, həm də özümüzü daha enerjili hiss edərik. Amma İftar zamanı təəssüf ki, müəyyən qədər görürük ki, çalışırlar ki, daha aşırı yesinlər, aşırı qidalanmalar eləsinlər. Bu tamamilə yanlışdır. İftara başladıqsa bir stəkan suyumuzu içməliyik, xurmamızı yeməliyik ki, xurma birbaşa qan şəkərimizin səviyyəsini düzənə qoyacaq və onunla da yanaşı Tarix bəy bir yerə vurğuladınız ki, müəyyən qədər xəstəliklər var ki, onlarda Ramazan qidalanması olmamalıdır. Bunlardan biri şəkər xəstəliyidir. Şəkər xəstəliyi olan insanlar mütləq həkim ilə məsləhətləşməlidirlər. Çünki hipoqlisemi dediyimiz bir durum yarana bilər ki, bədənimizin şəkər səviyyəsinin düşməsidir. Bu zaman həmin insan ümumiyyətlə əziyyət çəkə bilər və müəyyən qədər səhhətində yan təsir yarana bilər. Ona görə də istər şəkər xəstəliyi olsun, istər digər xroniki xəstəliyi olan insanlar mütləq və mütləq öz həkimləri ilə məsləhətləşsinlər. Yəni Ramazan ayında düşünürəm ki, oruç tutmaq hər bir insanın bədəninin enerjisini düzgün şəkildə qoruması deməkdir. Yəni əgər özünüzü düzgün şəkildə bədəninizin enerjisini düzgün şəkildə idarə etmək istəyirsinizsə, dediyimiz qaydalara mütləq əməl edin.